Yardım. Kim olmaq istəyirdilsə, dönüb həmin adam olmaq heç vaxt gec deyil. George Eliot yazıcı. Çoxlu sayda bəlli tarixi nümunələr göstərir ki, hadisələrin baş qəhrəmanının yanında çox vaxt onu sevən bir insan və ya etibarlı dost olmuş, bu şəxsi çətin məqamlarında ruhlandırmışdır. Əgər Sofiya kimi Sadiq xanımı və dostu olmasaydı, Nathaniel autorunun adı çətin ki, ədəbiyyat üzrə tanınmış simaların arasında olardı. Bir dəfə kədərdən başını itirmiş Nathaniel evə qayıdıb xanımına xəbər verdi ki, onların başına fəlakətli bir hadisə gəlib. Onu işlədiyi gömrük idarəsindən qovublar. Sofiyanın reaksiyası ərini təcəbbülləndirdi. İndi xanımı ruh hüc üzsəkliyi ilə dilləndi. Sən nəhayət öz kitabını yaza bilərsən. Bəli, Nataniyel məsluhla cavab verdi. Ancaq mən bu kitabı yazana dək biz hardan pul tapıb yaşayacağıq? Bu dəfə Sofiya onu biraz da baş tərcübləndirdi. O siyrməni çəkib oradan kifayət qədər böyük bir pul bağlamasını çıxardı. Bu pullar səndə hardandır? Nataniyel həyəcanla səsləndi. Mən həmişə sənin istedadına inanmışam, Sofiya dedi. Əmin idim ki, sən haçansa şedevr bir kitab yazacaqsan. Ona görə də mənə həftəlik verdiyin dolanış xərclərindən bir azını ayırıb saxlıyırdım. Topladığım bu pulla birlərzində yaşaya bilərik. Beləliklə də sevimli xanımının köməyi sayəsində Amerika ədəbiyyatı Nathaniel Hawthorne'un Qırmızı hərf adlı özel romanını kazanmış oldu. Nudo Kubin